Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev martın 14-də İsveçin Xarici İşlər Naziri ATƏT-in fəaliyyətində olan sədri xanım Ann Lindenin başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Publika.az xəbər verir ki, əvvəlcə Prezident İlham Əliyevlə ATƏT-in fəaliyyətdə olan sədri Ann Lindenin təkbətək görüşü olub, sonra görüş geniş tərkibdə davam etdirilib. Azərbaycanda risk qrupuna daxil olan insanların böyük əksəriyyəti peyvənd vurulub və proses artıq yekunlaşmaq üzrədir. Yeni Sabah.az xəbər verir ki, bunu ARB24-də baş verir verilişinə müsahibəsində həkim İmran Mirizadə deyib. O bildirib ki, ölkədə risk qrupundan sonra digər kateqoriyanın peyvəndlənmə prosesinə davam ediləcək. Hesab edirəm ki, Azərbaycanda peyvəndlənmə prosesi ləng gedir. Yaxın vaxtlarda bu prosesin daha da sürətlənəcəyinə inanıram. Virusdan qurtulmağın yeganə yolu peyvənd olunmaqdır. Risk qrupuna daxil olan şəxslərin peyvəndlənməsi bitdikdən sonra yəqin ki, digər qrupa daxil olan insanlara peyvənd vurulacaq. Hazırda isə peyvənd vurulan şəxslərin sayı çox olmadığı üçün bu yoluxma sayına o qədər də ciddi təsir etmir. Həkim onu da qeyd edib ki, qarşıdakı günlərdə yoluxma sayı kəskin artarsa, tam qapanmaya gedilə bilər. Düşünmürəm ki, üçüncü dalğa, ikinci dalğa kimi sərt olacaq. Bundan sonraki məhdudiyyətlərin tətbiqi yoluxma sayının artımından asılı olacaq. Məncə, yoluxma sayı artarsa, SMS icazə sistemi və tam qapanma tətbiq edilə bilər. Rəqəmlərdə artım olmasının səbəbi ictimai nəqliyyatda, kafe, restoran və digər qapalı iaş obyektlərində virusun yayılması üçün mümkün şəraitin olmasıdır. Rusiyada Azərbaycanlını qətlə yetirməkdə təqsirli bilinərək 18 il müddətinə azadlıqdan məhrum edilən Ermənistan vətəndaşı Armin Arakelyan ölkəsinə təhvil verilib. Pravda.az xəbər verir ki, bu barədə Arakelyanın vəkili Artur Daşyan News.com-a məlumat verib. Cinayətkar Ermənistana təhvil verilməmişdən öncə cəzasının 6 ilini Murmansk şəhərində yerləşən həbsxanada çəkib, o cəzasının qalan 12 ilini ölkəsində çəkəcək. Qeyd edək ki, Arakelyanın həbsi ilə nəticələnən hadisə 2014-cü ildə baş verib. Belə ki, tərəflər Murmanskda yerləşən kafedə mübahisə edib. Mübahisə nəticəsində Arakelyan Azərbaycanlını qətlə yetirib. Ermənistanın Zəngəzur vilayətində Azərbaycan ordusunun mövqələri ilə üz-üzə qulluq edən ermənilər şikayət ediblər. Publika.az xəbər verir ki, onlar şəraitlərinin acınacaqlı olmasını əks etdirən video görüntüdə yayıblar. Buz kimi çadırlarda yatdıqlarını, yemək, yayanacaq, silah sarıdan ciddi qıtlıq çəkdiklərini deyən ermən əsgərlər Azərbaycan ordusundan qorxduqlarını etiraf ediblər. Hər gecə yatanda Tanrıya dua edirik ki, səhərə sağ çıxaq, boynumu alıram ki, qorxuram türklərdən. Onların postlarına, silahlarına, təminatına baxın, bizə baxın. O körpünü keçmələri bəsdir ki, bizi yatarkən öldürsünlər, ermən əsgərlərindən biri deyib. Qeyd edək ki, videonu jurnalist Elçin Aloğlu yayıb. Dünən hakimiyyətin Qarabağa təşkil etdiyi səfər çərçivəsində həyatımda ilk dəfə Ağdamda oldum. Ağdam haqqında həmişə Qarabağın ən varlı inkişaf etmiş müharibə dövrü işğalçılara qarşı çox fəal iştirak etmiş insanların dəbdəbəli evlərdə yaşadığı məkan olduğunu eşitmişdim. Şanlı qələbəmizdən sonra Ağdamın dağıldığını əks etdirən video foto materiallarını mən də görmüşdüm. Ancaq bu dəfə öz gözlərimlə gördüklərim insanın təsəvvür edə bilməyəcəyi səhnə idi. Hələ 1980-cı ildə ilk dəfə Şərqi Almaniyanın Dresden şəhərində olanda 2-ci Dünya müharibəsindən sonra saxlanmış dağıntıları görüb, insan vəhşiliyindən dəhşətə gəlmişdim. Bu dəfə gördüklərim daha dəhşətli idi. Həm də bu dəfə gördüyüm məkanda Dresdendə olan kimi qanlı döyüşlər getməmişdi. Ermənilər bombalanmamış şəhəri xarabazara çevirmişlər ifadəsi də gördüklərimi tam ifadə etmir. Bu torpaq işğal etmək istəyənlərin yox, daşından da qisas almaq istəyən qanlı düşmənlərin hərəkətidir və bunu heç vaxt unutmamalıyıq. Bütün şəhər yerlə yeksan edilib. Məscidin yaxın ətrafında yerləşən inzibati binalardan əsər əlamət belə qalmayıb. Bu vəhşilər hər yeri tək dağıtmayıblar, dağıdandan sonra həm də sözün həqiqi mənasında şumlayıblar. Ona görə ən azından şəhərin mərkəzi olduğu kimi saxlanıb, min illər boyu gələcək nəsillərə göstərməliyik ki, hansı vəhşi faşist bizə nifrət edən düşmənlə qonşu olduğumuzu görüb bugünə qədər nəsillərimizin yataşdılığının nəticəsini unutmasınlar. Məni tanıyanlar düşmənçilik, qisasçılıq hisslərindən tam uzaq olduğumu bilirlər. İlk dəfədir ki, içimdə sanki bir nifrət, qisas hissi oyandı. Hamımız bilməliyik ki, bu xalqdan bizə heç vaxt dost olmayacaq və bizə ermənilərlə dostluq hissləri aşılanmaq istəyənləri Ağdama aparıb bu vəhşilərin etdiklərini göstərmək lazımdır. Bu barədə danışmaq, çığırmaq lazım deyil. Bunu sadəcə bilmək, bilməyənləri isə göstərmək lazımdır. Heç vaxt unutmamalıq ki, bunlar kinli düşməndirlər və imkan düşən kimi yenə eyni addımları atacaqlar. 1905-1918-ci il qırğınlarını, 1948-1988 və sonrakı illər bizləri öz doğ
doğma torpağımızda necə didərgin saldıqlarını həmişə öz balalarımıza deməliyik ki, heç vaxt düşmənlərini unutmasınlar. Bugün peyda olan sülhpərvər mülayim ermənilərin nağıllarına da inanmayın. Hər belə bir mülayim, mehriban sülhpərvərin içində bir qisas hissi ilə yaşayan hiləgər faşist erməninin gizləndiyini unutmamalıyıq. Onların bir neçəsinin xeyrxalq çıxışlarını mən də dinləmişəm və həmin sızlamanın arxasında necə mərkli, hiləgər bir niyyətin olduğunu da görmüşəm. Bu günlərdə elə birinin uzun-uzadı dostluq nağıllarını dinlədim və az qala elə mən də inanmışdım. Ancaq bir yerdə çox ehmalcasına bir fikir vurğuladı ki, biz Xocalı Sumqayıt soyqırımını heç birimiz heç vaxt unutmamalıyıq. Bəli, bu yazıq erməni bilərəkdən bizim yaddaşlığımızdan, yumşaqlığımızdan istifadə edib, özlərinin təşkil etdikləri Sumqayıt hadisələrini çox məharətlə, Xocalı soyqırımı ilə eyniləşdirdi. Ona görə də biz heç nəyi heç vaxt unutmamalıyıq, buna yol vermək olmaz. Ermənilər minalanmış ərazilərin xəritəsini verərsə, azad edilən torpaqların minalardan təmizlənməsi iki dəfə daha tez bir vaxtda bitər. Axar Nöqtəz xəbər verir ki, bunu ARB24-ün nə baş verir verilişində müsahibəsində hərbi ekspert Elxan Şıxəliyev deyib. O bildirib ki, Ağdam azad edilən torpaqlar arasında minalardan ən erkən təmizlənən rayon olacaq. Ərazilərin minalardan nə zaman təmizlənməsi ilə bağlı konkret vaxt demək çətindir. Hesab edirəm ki, xəritə olmadığı üçün proses 2-3 qat artıq vaxt tələb edəcək. Bundan başqa ən erkən təmizlənən rayonun isə Ağdam olduğunu düşünürəm. Çünki bu proses əvvəlcə təmas xəttindən başlayaraq dərinliyə doğru aparılacaq. Elxan Şıxəliyev onu da qeyd edib ki, azad edilən torpaqlarda ən çox minalanmış ərazi təmas xəttidir. Minalar daha çox 27 sentyabra qədər olan neytral ərazilərdə bastırılıb. Azərbaycan Respublikasında koronavirus infeksiyasına 603 yeni yoluxma faktı qeyd alınıb, 234 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan net.az-a verilən məlumata görə, COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 6 nəfər vəfat edib. Azərbaycanda indiyədək ümumilikdə 240.295 nəfər koronavirus infeksiyasına yoluxub, onlardan 230.960 nəfər müalicə olunaraq sağalıb, 3.282 nəfər vəfat edib. Aktiv xəstə sayı 6053 nəfərdir. Dünya çempionu Magnus Carlsen'in təşkil etdiyi nüfuzlu Champions Chess Tower online şahmat seriyasının 4-cü Meltwater turnirinin 2-ci yarış gününün oyunları keçirilir. Axar Nöqtəz xəbər verir ki, 7-ci turda qara fiqurlarla Magnus Carlsen'e qarşı mübarizə aparan Azərbaycan şahmatçısı Şəhriyar Məmmədiyarov dünya çempionuna məğlub olub. Şahmatçımız ötən gün ilk qarşılaşmasında ağ fiqurlarla oynadığı FIDE təmsilcisi Ali Reza Firuzcaya da uduzub. O növbəti 3 oyununu isə İspaniyalı David Anton, İsveçli Nils Grandelius və Niderlandlı Anish Griet qarşı keçirəcək. Turnirdə mübarizə aparan digər şahmatçımız Teymur Rəcəbov isə Amerikalı Hirako Nakamura və Niderlandlı Jordan Van Forestlə oyunlarını heç-heç ilə başa vurub. Şahmatçımız növbəti oyunları Fransalı Maxim Vacher-Ragland, FIDE təmsilçisi Alireza Firuzcaya, son qarşılaşmasında isə Norveçli Magnus Carlsen ilə baş tutacaq. Teymur Rəcəbov dünya çempionuna qarşı ağ fiqurlarla mübarizə aparacaq. Qeyd edək ki, bir gün əvvəl keçirilmiş qarşılaşmalar hər iki şahmatçımız üçün uğurlu olub. Belə ki, startda Ermənistan şahmatçısı Levon Aronyanı məğlub edən Şəhriyar Məmmədiyarov növbəti iki oyunları ilə heç-heçə və bir qələbə və bir məğlubiyyətlə başa vurub. Digər təmsilçimiz Teymur Rəcəbov isə ilk 4 turu heç-heçə ilə başa vurub, sonuncu turda qələbə qazanıb.